Salam, mən Rəhimova Çınarə. Dəmir yolu və metropoliten üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin Dəmir yolu stansiya növbəsi ixtisası üzrə ixtisas fənn müəllimiyəm. Mən peşə təhsili üzrə Dövlət Agentliyi tərəfindən keçirilən müəllimlərin işə qəbul müsabiqəsində iştirak edərək Dəmir yolu və metropoliten üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinə ixtisas fənn müəllimi kimi qəbul olmuşam. Artıq 7 ildir ki, mən bu mərkəzdə ixtisas fənn müəllimi kimi fəaliyyətimi davam etdirirəm. Dəmir yolu stansiya növbəsi ixtisası üzrə dərslər Dəmir yolunun avtomat idarəsi və hərəkətin təşkili kabinetində keçirilir. Bu kabinetdə tələbələrimizə qatarların qəbulu və göndərilməsi əməliyyatlarının aparılması, qatar sənədlərinin tərtib olunması, həmçinin qatar və manevr hərəkətləri üçün marşrutların hazırlanması və ləğv edilməsi qaydaları öyrədilir. Sevindirici haldır ki, hər il məzun olan tələbələrimiz dəmir yol müəssisələrində iş fəaliyyətini davam etdirirlər. Dəmir yol müəssisələrində işləyən ilk maşinist xanımlar mərkəzimizin məzunlarıdır. İlk maşinist xanım məzunlarımız güclü, istək və əzmləri ilə sübut edirlər ki, qadınların iradəsi və gücü üçün heç bir sərhəd yoxdur. İşğaldan azad olunmuş ərazilərdə dəmir yol infrastrukturu yenidən qurulur. Dəmir yol infrastrukturunun yenidən qurulması Azərbaycanda nəqliyyat potensialının genişlənməsinə imkan verəcək, Qarabağda nəqliyyatın əlçatanlığını artıracaq. Bakı metropoliten xəttlərinin konseptual inkişaf sisteminə əsasən, gələcəkdə metropolitenin ümumi şəbəkəsi 5 xəttdən, 76 stansiyadan, 6 elektrik deposundan ibarət olacaq. Bakı metropolitenin 51 stansiyasının inşa edilməsi nəzərdə tutulub. Bütün bunlar mərkəzimizin məzunları üçün bir mütəxəssis kimi gələcəkdə həm dəmir yolunda, həm də metropoliten sahələrində işləməsinə gözəl bir şərait yaradacaq. Peşə təhsilində təhsil almaq istəyən bütün tələbələrə uğurlar arzu edirəm. Əgər siz də bu peşəni seçmək istəyirsinizsə, dəmir yolu və metropoliten üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinə müraciət edə bilərsiniz. Yolların qəhrəmanı ol, dəmir iradə ilə peşəkar gələcəyə addımla.